Bax bu ev şəxsi evdir, yenidən təmir olunaraq satılır. Çox iri evdir. Əslində beh qoyuldu bu evə. Sadəcə ipoteka ilə bağlı iş alınmadı deyənə bank pul ayıra bilmədi, tezdən ev çıxdı satışa. 3 maşınlıq həyət yanı sahəsi olan evdir, yerdən 6 daş kürsü, dörd bir tərəfi də qoşa daş. Evin də, torpağın da, yəni kupçası əldə. Evin altı beton kəmər, üstü beton kəmər. Digər evlərə görə çox iri evdir. Otaq ölçüləri çox genişdir. Kərpiclə tikilməyib ha. Bu ev sırf kubiklə tikilib, daşla tikilmə evdir. Bu evdə təxminən bu otaq 4-ün 7-yə. Kondisionerinə qədər var. Qiymət 95 min manat. Evimiz nağd satılır. Kredi şərtləri keçərli deyil. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, torpağınız, obyektiniz varsa mənimlə əlaqə saxlayın. Kanala abunə olmağı unutmayın. Zənglərinizi gözləyirəm. Sağ olun.